Bismillahirrahmanirrahim. Əziz dostlar, Allah Teala heç bir xeyr əməlin mükafatını əvəzsiz qoymur. Hər kəs Allaha xatir bir xeyr iş görə, bir ehtiyacı olana kömək edə, Allah onun əvəzini mütləq verər. Zərrə qədər də yaxşılıq eləsən, Allah onun mükafatını verəcək. İstər insanlara, istər Allahın yaratdığı heyvanlara belə kömək eləsən, Allah onun mükafatını verəcək. Ayətullah Şəfi bizim böyük alimlərimizdən olub. O deyir ki, mən mədrəsədə oxuyanda çox çətin bir vəziyyətə düşdüm. Maddi cəhətdən vəziyyətim çox acınacaqlı idi. Və deyir, gəldim tələbə yoldaşımdan borca pul aldım. Yeməyə heç nə yox idi. 3 gündür ki, heç nə yemirdim. Məcburən gəldim tələbə yoldaşımdan borca pul aldım. Tələbə yoldaşım, məsələn, mənə 10 dirhəm borca pul verdi. Deyir, mən həmin pulla getdim bazarda 1 kilo ət aldım ki, o əti gətirim mədrəsədə bişirim yeyim. Deyir, əti aldım, gələndə yolda bir it öz balaları ilə mənə rast gəldi. Deyir, gördüm ki, bala itlər yapışıblar analarının sinəsinə, amma acdılar, analarının sinəsində də süd yoxdur. Ona görə bunlar mənim əlimdəki ətə həsrətlə baxırlar. Deyir, əlimdəki əti gördülər, ağızlarını açıb, bu cür ac vəziyyətdə ətə baxırlar və əti istəyirlər. Deyir, mənim onlara yazığım gəldi. Əlimdəki ətdən biraz qopartdım, atdım onlara. Deyir, onlar yedilər, amma doymadılar. Az idi. Yəni, doymadılar, yenə baxdılar mənim əlimdəki qalan ətə. Gördüm, doymayıblar, yenə istəyirlər. Deyir, əlimdəki qalan əti də hamısını atdım onlara, onlar yedilər, yeyib qutarandan sonra başını qaldırdılar yuxarı, sanki mənim üçün dua etdilər, sanki mənə təşəkkür etdilər. Deyir, mən də gəldim öz otağıma, heç narahat da olmadım ki, mən 3 gündür heç nə yemirəm, borca pul almışdım, heç buna görə narahat da deyiləm. Deyir, gəldim otağımda əyləşdim, üstündən deyir, yarım saat keçmədi, otağın qapısı döyüldü. Deyir, gəldim qapını açdım, salamun aleykum, aleykum əssalam. Deyir, gələn dedi ki, şəfisən sən, dedim, bəli, nə qulluq? Dedi ki, bugün ölkənin ən varlı tacirlərindən biri dünyasını dəyişib, o dünyasını dəyişəndə vəsiyyət edib ki, mənim bütün var dövlətimi tələbə şəfiyə verərsiniz. İndi gedək o var dövləti keçirdək sənin adını. Baxın, əzizlər, bu olmuş bir hadisədir. Hələ bu Allahın yaratdığı bir heyvana, məsələn, onların qarnını doyuzdurdu, onların ehtiyacını ödədi. Allah gör bunun müqabilində buna nə verdi? Rəcəb ayının duasında belə bir söz var. Ya mən yu'til kəsirə bil qəlil. Ey azın müqabilində çox əta eləyən Allah. Sən Allahın yolunda az iş görürsən, Allah sənə çox mükafat verir. Allah xeyr əməllərinizi mükafatsız qoymaz inşallah.